Azərbaycanın aqrar şirkətləri Beynəlxalq Standartlaşdırma Təşkilatı tərəfindən ISO sertifikatlarını almaqla öz məhsullarını Avropa bazarlarında sata bilərlər. Hazırda bu sahədə ciddi problem var və içi Türkiyə qarşıq qərb bazarlarında yalnız neft-qaz məhsulları sata bilirlər. 2020-ci ildə ölkə ixracatında ilk 3 yer tutmuş ölkələrə gedən məhsulları nəzərdən keçirdikdə bunu görmək olur. Ötən il İtaliyaya ixrac edilmiş 4,1 milyard dollarlıq məhsul əsasən xam neft olub. Türkiyəyə ixrac edilmiş 2,5 milyard dollarlıq məhsulun aparıcı komponenti qaz və neft-qaz sənayesi məhsulları olub. Yalnız ixracat üçüncüsü Rusiyaya satılan malların siyasında aqrar sektorun ağırlığı hiss edilir. Məsələn, ötən il bu ölkəyə ixrac edilmiş 900 milyon dollarlıq məhsulun təkcə 200 milyon dolları pomidorun payına düşüb. ISO standartlarının tətbiqi üzrə ekspert Vüsal Mahmudov Real TV-yə bildirib ki, beynəlxalq standart almış şirkət başqa ölkələrlə eyni dilin daşıyıcısı sayılır. Həmin standartların hər birinə uyğun sertifikatlaşdırıldıqda, istər qida məhsulları olsun, istər plastik qablar və s. məhsullarında, həmən xarici dövlətlər o sertifikatlara əsasən şirkətlərin keyfiyyətli məhsul istehsal etdiyinə inanırlar və bu səbəbdən də onların ixrac potensialı həddən artıq yüksək olur. Ekspertin fikrincə, Azərbaycan şirkətlərinin əksərinin problemi bu standartlardan xəbərsiz olmalarındadır. Həm də standartların tətbiqində bir sıra çətinliklər var. Bu çətinliklərdən biri izlənəbilirlik prinsipidir, hansı ki standartların tətbiqində vacibdir. İzlənəbilirlik nədir? Məhsul istehsal olunarkən onun tərkibinə daxil olan xam maddələr, hansısa bir ximikatlar, kimyəvi maddələr və eyni zamanda hansı işçi qüvvəsinin orada işləməyi qeydiyyatı olmalıdır. Sabahlarım hansısa bir məhsulda problem çıxanda onun kök səbəbini tapa bilsinlər. Məhz kiçik orta biznesdə hal-hazırda bu istər qeydiyyat sistemi, istər proqram təminatının tətbiqi və buna bir alqoritmik yanaşma o qədər də yüksək səviyyədə olmadığı üçün o standartların tətbiqində böyük çətinlik yaşayırlar. Yəni hansısa bir sertifikatlaşma qurumuna da müraciət etdikdə o problemi aşa bilmədiklərinə görə sertifikat verilə bilmir onlara və ixrac potensialında ciddi sıxıntı yarada bilir. Ekspertin dediyindən belə başa düşülür ki, Azərbaycan fermeri keyfiyyətli məhsul istehsal etməklə yanaşı onu təqdim etməyi də bacarmalıdır ki, məhsulunu Avropa qapılarından keçirə bilsin. Buna görə ISO sertifikatlarını bir növ Avropa qapılarının açarı saymaq olar.